Dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Sabunçu rayonu Zabrat bir qəsəbəsində qayının yanında 4 otaqlı çox gözəl həyət evi satışa çıxıb. Gördüyünüz bu həyət evidir. 2.2 sot torpa sayəsində inşa olunub. 6 daş kürsülü qoşa daşla tikilib. Magistral yola yaxındır. Şəhərə gedən bütün avtobus evin yaxınlığından keçir. Həyəti genişdir. Evin yan ve arka hissəsinə keçmək mümkündür. Qiyməti 89 min manatdır. Real alıcılara indirim olunacaq. Qazın suyu işığı çəkilib və daimidir. Hər kimə qismət olacaqsa Allah xeyrini versin. Daxil olaq evə. Aboy vurulub, kombi istilik istilmə xətti çəkilib. Evə daxil olarkən sağ tərəfdə mətbəx yerləşir. Mətbəxin ölçüsü 4.5-ın 3-ədir. Genişdir mətbəxin. Bura qonaq otağıdır. Qonaq otağı 6-nın 4-ədir. Yerləşdiyi yer çox gözəl yerdədir. Məktəbə, bağçaya yaxındır. Magistral yola da yaxındır. Videonun aşağı hissəsində əlaqə nömrələri qeyd olunub. Əlaqə sonunuz olsa, zəhmət olmasa əlaqə saxlayın. Təkrar qeyd edim, qayının arxa hissəsində yerləşir. 4 otaqdan ibarətdir. Kürsülü qoşa daşla tikilib. Qiyməti 89 min manatdır. Real alıcılara indirim olunacaq. Otaqların ölçüləri genişdir. Bu yataq otağının ölçüsü 3.5-ın 4.5-adır. Santar qovşaqda ayrı-ayrıdır. Aksesuarlar da quraşdırılıb. Bu yataq otağı da 3-ün 3.5-adır. Əlavə sualınız olsa, buyurub zəng edə bilərsiniz.